Astara ve Lerik dağlarından yığılan bu bal bir çox xəstəliklərin dərmanıdır. Arıçəkbərin zəhmətli yığdığı balı evinizə gətiririk. 3 kiloqram alana 1 kiloqram hədiyyə. Ekrandakı nömrəyə zəng edərək sifariş verin. Çatdırılma pulsuzdur. Yusuf Yevgeniyeviç Axundzadə şöhrət ordeni ilə təltif edilib. Konkret Nöqtə.az xəbər verir ki, Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. O, Azərbaycanda musiqi sənətinin inkişafında xidmətlərinə görə mükafatlandırılıb. Qeyd edək ki, Axundzadə 1946-cı ildə Bakı şəhərində anadan olub. General Mayor Axundzadə 1992-ci ildən etibarən Müdafiə Nazirliyi Şəxsi Heyət Baş İdarəsinin Hərbi Orkestr Xidmətinin rəisidir. O, Azərbaycanın əməkdar mədəniyyət işçisi, əməkdar incəsənət xadimi və xalq artisti. Rusiya sülh məramlı kontingenti Qarabağ ətrafı rayonlar arasında humanitar yüklərin tranzitini təmin etməyə davam edir. Publika.az xəbər verir ki, bu çərçivədə Kəlbəcərə 150 ton humanitar yardım göndərilib. Yardım sosial obyektlərin və yaşayış binalarının enerji və su təchizatı sistemlərinin bərpası üçün nəzərdə tutulub. Rusiya Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə karvanın marşrutu Suqovşan və Vəngli yaşayış məntəqələrindən keçib. Yardım Azərbaycan tərəfinə Rusiya, Ermənistan və Azərbaycan arasında keçən il 9 noyabr tarixli üç tərəfli razılaşma şərtləri əsasında verildi deyə açıqlamada deyilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin keçmiş aparat rəhbəri Əjdərov Səbail Məhkəməsinin qərarı ilə 4 ay müddətinə azadlıqdan məhrum olunub. Yeni Sabah Nöqtəz xəbər verir ki, bu haqda Hürriyyət qəzeti məlumat yayıb. Xəbərə görə Əjdər Cəbiyev Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində çalışdığı dönəmdə vəzifə səlahiyyətlərindən sui-istifadəyə yol verməkdə ittiham edilir. Qeyd edək ki, Cəbiyev keçmiş nazir Səlim Müslümovun sağ əli kimi tanınırdı. Xatırladaq ki, 2018-ci ildə fəaliyyətində ciddi korrupsiya əməlləri aşkarlanan sabiq nazir Səlim Müslümovun üzərindən 3 il keçdikdən sonra həbs olunub. Səlim Müslümov nazir işlədiyi dövrdə korrupsiya əməllərinə bulaşdığı üçün Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb. O, Cinayət Məcəlləsinin 308.2-ci ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə, 211.3.2-ci və 211.3.3-cü maddələri təkrar küllü miqdarda rüşvət alma ilə təqsirləndirilir. Bakıda özünü qazi kimi təqdim edərək insanlardan pul toplayan şəxs ifşa edilib. Daxili İşlər Nazirliyi xəbər verir ki, paytaxtın Yasamal rayonunda qazi adı ilə vətəndaşlara yaxınlaşaraq insanlardan pul istəyən şəxs saxlanılıb. Bu əməli törətməklə şübhəli bilinən vətəndaş Elbrus Hüseynov tutulub. Araşdırma zamanı onun ümumiyyətlə heç bir hərbi əməliyyatda iştirak etmədiyi məlum olub. Elbrus Hüseynov qolundakı tibbi sarğıya baxış zamanı zədə və yaralanma əlamətləri də aşkar edilməyib. Qəsdən insanları aldatmaqda və güya vətən müharibəsi qazisi görüntüsü yaratmaq üçün qolunu sarıyan Elbrus Hüseynov barəsində araşdırmalar davam etdirilir. Daxili işlər orqanlarında çalışan şəxslərin COVID-19 virusuna qarşı vaksinasiyasına başlanılıb. Axar.az xəbər verir ki, ötən gündən başlayaraq polis əməkdaşlarına koronavirus əleyhinə peyvənd vurulur. İlkin olaraq vətəndaşlarda daha çox təmas halında olan xidmət sahələrində çalışan polislər Çevik Polis Alayının əməkdaşları vaksinasiya olunur. Qeyd edək ki, yanvarın 18-dən etibarən Azərbaycanda COVID-19 infeksiyasına qarşı vaksinasiya prosesi başlayıb. Fevralın 8-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan Respublikası Baş Prokurorluğunun paytaxtın Binəqədi rayonu ərazisində yeni inzibati bina kompleksinin açılışında iştirak edib. Redaktor.az xəbər verir ki, bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumat yayıb. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi velosiped sürücülərinə müraciət edib. İdarənin şöbə rəisi polis polkovniki Vargif Əsədov Milli Nöqtəz'a bildirib ki, velosiped sürücüləri bütün yol hərəkəti qaydalarına riayət etməlidir. Onun sözlərinə görə velosiped sürücüləri digər nəqliyyat vasitələrinin sürücüləri kimi yollardakı nişanların, svetoforların tələblərinə birmənalı şəkildə riayət etməli, o cümlədən digər nəqliyyat vasitələrinin sürücüləri kimi sağa və ya sola dönən zaman əl işarəsi ilə dönmə siqnalları verməlidirlər. Velosipedin ümumi istifadədə olan yolda idarə edilməsinə 14 yaşdan icazə verilir. Lakin biz dəfələrlə uşaqların yolda velosipedlə hərəkətinin şahidi oluruq. Bu isə həm təhlükəli, həm də qanunvericiliyin tələbinə ziddir. Vaqif Əsədov qeyd edib ki, səkilərdə və piyada yollarında velosipedlərin hərəkəti qadağandır. Velosiped sürücüləri yolun hərəkət hissəsinin yalnız sağ kənarı ilə və piyadaların hərəkətinə mane olmamaq şərti ilə yol çinində hərəkət edə bilərlər. Qanunvericilikdə velosiped sürücülərinin təhlükəsizlik
media bilgilerinden istifadə etməsi məcburi olmasa da, tövsiyə edirik ki, öz təhlükəsizliklerini korumaq üçün də bilgilerden istifadə etsinler. Bundan əlavə velosipedi idarə etməyə mani olan yükün daşınması da qadağandır. İdarə edilməsinə mani olan o deməkdir ki, velosipedin sükanını tutmağa çətinliyi yaradan, ağır olduğuna veya ləngər vurduğuna görə velosipedin aşması təhlükəsi doğuran, sürücünün öz yerində rahat oturmasına mani olan hallar nəzərdə tutulur. Həmçinin iki veya daha çox zolağı olan yollarda sola dönmək və piyada keçidindən keçmək istəyərkən, sürücü velosipeddən düşməli və velosipedi əliylə itələyərək yolu digər istiqamətə keçməlidir. Çox təəssüf ki, velosipedçilər bu qaydalara riayət etmirlər. Şübhəsiz ki, bu qaydaların pozulmasına görə qanunvericilikdə inzibati məsuliyyət tədbirləri də nəzərdə tutulub. Yəni velosiped sürücüsü sadalanan qayda pozuntuları törədərsə, yol polisi tərəfindən saxlanılaraq cərimə oluna bilər deyə Vaqif Əsədov bildirib. Xatırladırıq ki, velosipedçilərin hüquq və vəzifələri yol hərəkəti haqqında qanunun 38-ci və 46-cı maddələri ilə tənzimlənir. Azərbaycan ordusunun birlik komandirləri general-leytenant Rövşən Əkbərov və general-mayor Xəqani Cəbrəlov vəzifələrindən azad ediliblər. APA-nın məlumatına görə bu barədə Müdafiə Naziri general-polkovnik Zakir Həsənov əmr imzalayıb. Müdafiə Nazirliyinin mətbuat xidmətindən APA-ya faktı təsdiqləyiblər. Nazirlikdən bildirilib ki, hər iki general ehtiyata buraxılıb. Ermənistan müxalifəti 20 fevral tarixinə yeni aksiya təyin edib. Milli.az xəbər verir ki, bu barədə Daşnakistan partiyasının funksioneri İşxan Saqatelyan məlumat verib. Aksiyanın İravandakı Azadlıq meydanında keçirəcəyi bildirilib. Saqatelyan qeyd edib ki, erkən parlament seçkilərinin keçirilməyəcəyi elan olunduqdan sonra mənim adımın blokunun istifası zərurətə çevrilib. Etiraz aksiyasında Başnazir Nikol Paşinyan və hakimiyyətin istifası tələbinin qoyulacağı bildirilir. Azərbaycan bayrağı Xan kəndində dalğalanacaq. Qarabağda separatçı hərbi birləşmələri ləğv olunacaq. Bu iki xəbərə Qarabağdakı separatçıların münasibəti fonunda Xan kəndində hələ də qalan siyasi terrorçuların qarşı durması açıq görünür. Vitali Balasanyan və Araya Kartunyan birincisini ruslar gətirdi, ikincisi rusların çətiri altına girməyə çalışır. Bu həm də rusların Qarabağda siyasi oyunlar oynadığını dəlalət edir. Xocalı katili Balasanyan dekabrın 2-sində separatçıların Təhlükəsizlik Şurasının katibi vəzifəsində qayıtdı. Onun qayıdışında əsas şərt separatçı hərbi birləşmələrin bütövlükdə idarəçiliyinə verilməsi idi. İstəyinə nail olduqdan sonra Balasanyanın iki istiqamətdə açıqlamaları diqqət çəkir. 1. Hadrutu yenidən qaytaracaq. 2. Qarabağdakı ermənilərə rus pasportlarının verilməsi mümkündür. Bu açıqlamalar vəzifəyə qayıdan Balasanyanın əzələ nümayişi olması ilə yanaşı, həm də rusların istədiyi performansı göstərməsi idi. Xankəndi və separatçı ordu ilə bağlı xəbərlərə ilk reaksiyanın Balasanyanın verməsi də missiyasının davamı hesab oluna bilər. Balasanyandan dərhal sonra Arayk müdaxilə etdi və eyni təqsibi təkrarladı. Moskva Ermənistanda müxalifəti Koçaryanın çətiri altında toplayır, Qarabağda keçmiş klanın nümayəndəsi Balasanyanı aktivləşdirir. Robertin müxalifəti bir masada toplanması, Balasanyanın iddialı açıqlamaları, xüsusilə Hadrutla bağlı dedikləri rusların ev tapşırığıdır. Bunun fonunda Arayk sağ qalmağa çalışır, İravanda Paşinyanla birlikdə hərəkət edir, Moskvada müstəqil oyunçu kimi davranır və hazırda Balasanyanla eyni çatının altında düşmən mövqedədir. Bu qarşı durmanın şiddətlənəcəyi qaçılmazdır, xüsusilə Qarabağdakı silahlı birləşmələrin çıxarılması prosesi fonunda. Hər iki tərəf, Arayk və Balasanyan, rusların Qarabağda mümkün senarisinin əsas iştirakçısı olmaq istəyirlər. Xankəndində hansısa status quo olacaqsa öz mövqelərini qorumaq, bölgədən çıxarılacaqlarsa Rusiyada yaşamaq imkanı əldə etmək. Hər iki şəxsin Moskvada biznesi var. Bakının mövqeyi, imzalanmış sənədlər, türklərin gəlişi və hadisələrin inkişafına dair xəbərlər separatçıların bölgədən çıxacağı yöndədir. Hadisələrin bu istiqamətdə inkişafı sürətləndikcə ruslar daha yüksək qazancla çıxmağa çalışır və separatçılara verilən dəstəkdə onlardan rica kimi istifadə etməyə hesablanıb. 1. Bakı və Ankara ilə əyləşdiyi masada əlavə güzəştlər əldə etmək bu bölgədə iqtisadi dividendlər və gələcək siyasi addımlarla bağlıdır. 2. Erməni əhalinin Hadruta da qayıtmasını təmin etmək, qapalı danışıqlarda bu istəyin irəli sürüldüyü ehtimalı yüksəkdir. Bakı ruslara hansısa iqtisadi imkanlar aça bilər. Bölgədə yaradılan yeni platforma çərçivəsində bu mümkün variantdır. Hadrut məsələsində isə geri çəkilmir və çəkilməyəcək də. Ermənilərin yaşaması üçün ayrılan ərazilərdə yeni Hadrut qəsəbəsinin salınması da rusların istəyinin baş tutmadığını göstərir. Hərçənd bu adda qəsəbənin yaradılması həm də Hadrutda iddiaların davam edəcəyi deməkdir.